Mən bu vəziyyətdə yaşayıram. Sənim yoxdur, imkanım yoxdur ki, almağa. Mən pensiyam azalıram, ona görə imkanım yoxdur almağa. Kanalımıza şikayət videosu daxil olub. Şikayətçimiz Gözdən Əlil şəxsdir. Onun sözlərinə görə, o cəmi 160 manat pensiya alır. Vəziyyət isə kadrlardan göründüyü kimi çox acınacaqlıdır. Şikayətçi qeyd edir ki, dəfələrlə icra hakimiyyətindən kömək istəsə də onu qapıdan qovublar. Yenə də bizim imkanımız yox ki, sən alaq. Mənim 160 manat pensiya alıram. Evdə 5 nəfər ailəyik. İmkanımız yoxdur ki, bunu alaq belə etkəyim. Mən 2 uşaqla məktəbə gedir, mənim imkanım yoxdur ki, uşaqlarla məktəb paltarı alın. Sentyabrda məktəbə gördüm, deyirəm, icra hakimiyyətinə mənə pul şey yardım edin ki, uşaqlarla paltarı alın, deyir, bizim salatımız çatmır. Evim vəzmək üçün dedik, bana bir daxına, gəlin, baxın, bu vəziyyətdə tökülür, bu vəziyyətdə yaşayır. Gedirəm qadının yanına, qadın da məni qoruyur, orada qadın işləyir, o da deyir ki, qadın olduğuna görə məni təhqir qoruyur, deyirsə tutturacam, bura gəlmə, onun qorxusuna mən də girməyə qorxuram, sədə katib gəlsə də onun qəlbinə girməyə qorxuram, həmən qadın oradadır, mən hər dəfə təhqir edir, qorxurur, qadın olduğuna görə təhqir tutturacam, mən də qorxumdan, ona görə gedəmirəm də ora, haqqımı tələb eləyəmirəm. Sizdən xahiş edirəm, mənim bu tədbirim görür, mənim verməyim odur ki, sizə sözüm çatdırmam odur ki, mənə xahiş edirəm, bu emir kimi mənə verin. Bəzi mismar vururuq, qum kimi tökülür, mənim imkanım yox ki, şifir alıb vuram. Deyirəm, mənə şifir verin, material verin, deyirək ki, bizim salatim çatmır, get özün tik, mən nə tək kim, 156 manat pensiyama 5 nəfər ailə ilə nə tədbir dolanaq. Salatim çatdırmam. Mənə belə zülüm elədiyinizə baxın, xahiş eləm. İlham Əliyev, sizə xahiş eləm bu vəziyyətdə. Rastım Zaxtarov, zəlillərə, körlərə həmişə pulun kəsib. Allah onun cəzasını versin, onu Allaha tapışdıram. Bir də sizə İlham Əliyev, sizə tapışdıram, canab bilindir. Sizdən mən göy qədər razıyam, siz biləm, sizin bizim işimizə baxırsınız, bizim vətəndaşımız işimizə baxırsınız. Amma Sıraddin Zaxtarov, sənin verdiyin bax bu işləri bizi görmür. Bax, buna hana gedir, səbrəmatlar çəkir ki, cəmada kasıblara yardım edirəm, amma eləmir. Bax, mən gözüm əliləm, kör xəstəsiyəm, mən anadan gəlmə xəstəyəm, mənim malcam yoxdur. Mənə deyir ki, get özə malca el ev tik, mən nətə bunu tikə bilərəm, baxın, bax, qamış içindədir, bax, içində qamışlar, bax, görsən, içində piyan olur, ilan olur, bax, bu vəziyyətdə biz yaşayırıq, bax, görsən, içərisində yaşayırıq. Bütün əlillərə, veteranlara, hamısının pulunu kəsir, mənim sinir yiyir, adı da olsun ki, mən bu zamanda kömək edirəm. Sizi, sana prindir, İlham Əliyev, sizi həmişə alladır, sizin üstünüzdən bizə həmişə İdiya qaldırır, bizi həmişə hədəxorqa gəlir, qorxuzur. Bax, bu da hana, bax, cana prezid, bax, bu vəziyyətdə kim yaşayır, bax, özün də bilirsən, bax, buna bax, bu vəziyyətdə yaşamaq olar, bax, bu da hana. Yağış yağır, bax, damdırır, tökülür, bax, hər yer. Bu izlə, bax, yaman güldədir, həmişə onun üçün, bu da ilk günündədir, bax, yaşayır, bax, bu cürə, bax, görürsünüz, burada, bax, qamışdırdır, yaman gündədir, yaşamaq olmur. Bunun neçə 7 ildir mən bu evdə yaşayıram, 7 ildir. 7 ildir Sıraddin Cabbarovun qəbuluna girirəm ki, mənə yardım edin. 7 ildir mənə hər dəxə xorluq gəlirlər ki, biz edəmirik, bizim gücümüz çatmır. Mənə otağında pis-pis sözlər deyir, ləyaqsız sözlər deyir ki, bir də Sıraddin Cabbarov girmişdim qəbuluna, mən əlirəm. Götürün, mənə ləyaqlı sözlər deyir, üst sol mənə çırpır. Onun haqqı yoxdur ki, vətəndaşın üstünə hücuma gələr. Biz onu sən İlham Əliyev sən göndərmişsən onu sahtəyə ki, bu kasıblara, bu insanlara bunlara yardım elə, kömək elə. Bu mənə layiqsiz verir, mən gözüm köram, əlilən, mənim gözüm çatmır. Durur, mənə layiqsiz sözlər deyir, mənə pis sözlər deyir. Bu, o şərəfsizdir, o pis insandır, o tutulmalıdır. Ona görə ki, bizim kimi insanları bu vəziyyətə salır. Sənə də özünü şirin satır ki, mən zamanı kömək edirəm. Valla eləmir, ancaq saatında ən pis vəziyyətdə yaşayan varsa bir dənə mənəm. Hamı var, belə vəziyyətdə, amma heç kim haqqını tələb eləyəmir. Qorxuzurlar ki, haqqını tələb eləyəndə səni tutacam, səni polisə verəcəm. Amma mən qorxmuram. Cənab prezident, yoldaşım müəllimədir, diplomu var. Onu xahiş edirəm, ona bir işə cəldin, o da işləsin, mənə kömək yardım olsun. Sıraddin Cabbarov, ona elə iş ağır verin ki, axırıncı sonra sözüm odur ki, ona elə ağır bir iş verin ki, bu milləti o qədər əzab verib, işgəncə verib, heç yedir-yedirəm bu işgəncəni verməz, bizə o qədər saatli zamanda işgəncə verib ki,
Orada gedəndə deyir ki, mən sahtəyə belə şey eləmişəm, amma heç birisini eləmir. Su daşqın olub, heç birisini eləmir. Yanından deyir ki, mən bu evlər tikmişəm, eləmişəm. Mən neçə dəfələrlə gəlmişəm, mən dəfələrdən qapıdan qoruyub. Bu vəziyyətdə yaşayırıq. Sizdən cənab prezident, xahiş edirəm. Sonuncu sözüm budur ki, Sıraddin Cabbarova ona ağır cəza verin. Mən də bu evimi tikməyə, mən kömək tez bu katibdən xahiş edirəm. Nümayəndə göndərin ki, mən bu evimi tikməyə kömək edirəm. Mən işim, dərdim budur. Bundan başqa mənim çarəm yoxdur.